Sabahınız xeyir olsun. Bugün sizin için göbələkli omlet hazırlayacağım. Bunun için bize hansı ərzaqlar lazım olacak? Həmiş olduğu gibi sayaq, sonra geçek hazırlamağa. Götürəcəyik hardasa bir 200-300 gram göbələk, Holland pendiri, biber, bir ədəd qırmızı baş soğan, 3 ədəd yumurta, bitki yağı, həmiş olduğu kimi pul biber, istiyot, acı, qara istiyot və duz. Əvvəl tava mütləq isinməlidir. Yağı əlavə edirik içərisinə. Sonra soğanı doğrayacağıq. Əlavə eləyirik tavanın içərisinə. Biraz burada qovrulur. O qovrulana kimi biz biberi doğruyuruq. Biberi əlavə eləyirik. Yumşalması üçün ağzını örtəcəm. Sonra göbələkləri doğruyuruq. Bu qədər kifayət edər. Əlavə edirik göbələyi. Göbələk orada pişib yumşalana qədər yumurtaları sındırırıq. 3 ədəd yumurta sındıracağım. Və bizim omletimiz üçün lazımı qədər duzu və istiyotu mən əlavə edəcəm yumurtanın içərisində. Çünki bilirsiniz ki, göbələyə duz vuranda o suyu çox verir. İndiki göbələklər də İstixanalarda yetişdiyinə görə adətən onların suyu daha çox olur. Ona görə də işimizi elə tədbirli görsək daha yaxşı olar. Göbələklərimiz pişib yumşaldığına görə qarışdırdığımız yumurtanı əlavə edirik. Sonra üzərinə pendir əlavə edəcəm. Qapağını örtürük. Pendir və yumurta, pendir əriyib yumurta bişənə qədər gözləyirik. Artıq hazırladığımız bugünkü qalyanaltımız da hazır oldu. Həmişə olduğu kimi bəzi xörəklər var ki, onları elə tavada hazırlayıb, tavada da təqdim edəndə daha ləzzətli olur. Elə bu da həmin sıraya daxil olan səhər yeməklərindəndir. Buyurun, hazırlayın, yeyin, sizə nuş olsun.